Neşriyatı, 3. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 82, sual 2. Bu sualımız gruplaştırma bölmesine aittir. Bize müəyyən ədədlər təqdim olunmuşdur. Görürük ki, verilən 4 rəqəmli ədədin qarşısında balıq şəkilləri göstərilmişdir. Bu tip misallarda biz rəqəmlərimizi bütöv halda baxmırıq. Yəni, bizə 4 rəqəmli ədəd verilibsə, biz bunun rəqəmlərinə ayrı-ayrı istiqamətlərdə baxırıq. Yəni, onların arasında müəyyən əməlin olduğunu təsvir edirik. Sanki verilən bu balıq şəkli bizə müəyyən bir əməl olduğunu göstərir. Daha sonra bu ədəd ox vasitəsilə sağdakı ədədlərlə əlaqələndirilmişdir. Əgər biz verilən 4 rəqəmli ədədə rəqəmlərinin cəmi şəklində baxsaq, 4 üstəgəl 3 üstəgəl 6 üstəgəl 1 şəklində baxsaq, 4 üstəgəl 3 7, 7 üstəgəl 6 13, 13 üstəgəl 1 14 görürük ki, bərabərliyimiz doğru oldu. Eyni qaydanı bütün sətirlərə tətbiq edək. 2 üstəgəl 4, üstəgəl 7, üstəgəl 2 bərabərdir. 2 üstəgəl 4, 6, 6 üstəgəl 7, 13, 13 üstəgəl 2, 15. Bu da doğru oldu. Davam edək. 3 üstəgəl 8, üstəgəl 9, üstəgəl 1 bərabərdir. 3 üstəgəl 8, 11, 11 üstəgəl 9, 20, 20 üstəgəl 1, 21-ə. Bu da doğrudur. Və nəhayət bu qaydamızı 4-cü sətrə tətbiq edib sualı tapaq. 7 üstəgəl 6, üstəgəl 7, üstəgəl 4 bərabərdir. 7 üstəgəl 6, 13, 13 üstəgəl 7, 20, 20 üstəgəl 4, 24. Sual bərabərdir 24-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.